Sesli Kitap Nükte.net. Rüfşan Ağayı Kaytarın. Kasıbçılıq pis şeydir, çox pis şeydir. Müflisləşmək ondan da pisdir. Mən hələ dilənçiliyi demirəm. Varlı olanda dünya adamın gözünə bir cürə görünür, kasıblayanda başqa cürə. Həqiqəti isə görmək olmur ki, olmur. Bəlkə də ona görə deyiblər, insan həyata kör gəlib, kör də gedir bu dünyadan. Şəxsən mən əvvəllər arvadımda olan qüsurları görmürdüm. Bəlkə də heç yox idi bu qüsurlar. Sonradan əmələ gəlib, yaxşı, var idisə, bəs niyə görmürdüm? Necə ola bilər, adamın o yekəlikdə burnu olsun, mən görmüyüm. Kör deyildim axı. Belə bir burunla mən ona necə evlənmişdim? Deməli, yox idi. Onun üçün evlənmişdim. Bəs indi bu necə əmələ gəldi? Nə vaxt böyüdü, bu boyda oldu, badım can boyda. Niyəçün mən bunu məhz indi görməyə başladım? Kasıbçılıq məni üzdüyü vaxtda. Dərdim çox az idi, biri də gəldi üstünə. Bilmirəm arvadın burnunun dərdini çəkin, yoxsa kasıbçılığın dərdini. Görəsən, hansı vacibdir? Düz deyiblər, düz deyiblər. Dərd gələndə üst-üstə gəlir. Hələ bu dərd bir yana. Sən demə arvadın ayaqları da əyriymiş. Bəs bu necə oldu? Görəsən, əvvəldən əyriymiş. Yoxsa sonradan əyildi? Nə vaxt əyildi? Niyə əyildi? Heç nə başa düşmürəm. Bircə onu bilirəm ki, bu ayaqlar arvadımın ayaqları deyil. Onda kimin ayaqlarıdır? Yad ayaqlar mənim arvadımda nə gəzir? Mən buna yol vermərəm. Hanı mənim arvadımın ayaqları? Belə də ayaq olar? Napnazik, kibrit çöpü kimi. Yox əşi, bunlar mənim arvadımın ayaqları deyil. Mənim arvadımın bir ayaqları var idi ki, bir ayaqları var idi ki, gəl görəsən, maşallah, totuş motuş. Mən siftə onun ayaqlarına bənd olmuşdum, sonra gözlərinə. Hə, göz demişkən, bu nə gözlərdi belə, dıp-dıngılı, siçovul gözü boyda. Heç bir sevgi ifadəsi hiss olunmur bu gözlərdə, özləri də hər dəqiqə məni didməyə hazır. Belə baxıram, heç bədəni də həmin bədən deyil. Mənim arvadımın bədəni çox incə idi. Amma bu dəvə quşuna oxşuyur. Elə bu dəqiqə kəsib, qızardıb yemək olar. Amma bu dəvə quşuna arvad demək olmaz. Bədəni hansı nöqtədən genişlənməyə başlayır, hansı nöqtədə daralır, baş açmaq olmur. Bütün insan anatomiyasına zidd olan biyabırçı bir şeyi xatırladır. Bəs buna nədir sözünüz? Hələ bu da bir yana. Axı, dili də həmin dil deyil. Dediyi sözləri eşidirəm axı. Yaxşı deyək, gözlərim pis görür. Qulaqlarım ki, yaxşı eşidir. Ola bilməz adam birdən-birə həm gözdən, həm də qulaqdan şikəst olsun. Mən tam qətiyyətlə bildirirəm. Bu arvad mənim arvadım deyil. Kim dəyişib mənim arvadımı, tez qaytarsın. Əlim ayağım dəyməmiş, qaytarıb qoysun yerinə. Qaytarın mənim şirin dilli, mavi gözlü, incə belli arvadımı. Bunu isə aparın buradan. Mənə belə arvad lazım deyil. Elə bu uşaqları da bir yolluq götürüb aparın. Bunlar mənim uşaqlarım deyil. Rənglərindən görürəm, mənimkilər deyil. Biri sarışın, biri qaraşın. Bu necə ola bilər, hə? Bu necə ola bilər? Heç biri mənə oxşamır. Bu arvad oxşuyurlar. Əsas da burunları, bir də ki, ayaqları. Elə rəngləri də oxşuyur arvada. Yarıdan yuxarı bir rəng, yarıdan aşağı başqa rəng. Mənə oxşamırlar. Bu çox şübhəlidir, çox şübhəli. Mənimkilər heç vaxt burun damağını sallayıb
narazı gəzmirdilər. Ayaqqabım cırılıb, dəftər qələmim yoxdur. Nə ilə alım bunları? Axı mən quru maaşa işləyirəm, analarına deyirəm, başa düşmür. Uşaqları da oxşuyub özünə. Bunlar kimlərdi belə doluşublar evimə? Yad-yad adamlar, nə vaxt doluşublar xəbərim olmuyub. Bəs mənim doğmalarım hanı? Hanı mənim doğmalarım? Qaytarın mənim doğmalarımı, qaytarın əzizlərimi, tez olun qaytarın, kimin nə haqqı var mənim ailə işimə qarışsın, əzizlərimi, doğmalarımı dəyişib, yad adamları mənə sırısın. Evdəkilər bir yana, sən demə, qonşular da artıq əvvəlki qonşular deyil, hamının sevimlisi, qayğıkeş, xeyrxax Sənubər xala artıq əvvəlki Sənubər xala deyil. Ötəri baxanda nəsə oxşuyur ki, Sənubər xaladır. Amma diqqətlə baxanda üz gözündən zəhrimar yağır. Elə Mikail kişi də əvvəlki Mikail kişi deyil. Səhərdən axşama kimi binanın qabağında durub, gəlib keçənə söz atır. Dildə ki, ilan dili. Sancanda üç gün özünə gələ bilmirsən. Binanın cocuq-mocuqları da əvvəlki uşaqlar deyil. Hey mərtəbələri yuxarı aşağı şütüyüb, lampaları oğurlamağı bilirlər. Bir də ki, divarlarda söyüş sözləri yazmağı. Artıq dostlar da əvvəlki dostlar deyil. Əvvəllər arağı üçlükdə içirdilər. İndi isə təhlikdə içirlər. Xəlvətcə, aydəldə əllərinə imkan düşəndən düşənə, o da kiminsə hesabına. Heç kim pul xərcləmək istəmir, güya xərcləməyə imkanları yoxdur. Qohum-əqraba da artıq dəyişib, əvvəlki qohum-əqraba deyil, qapılarının zəngini 15 dəfə basandan sonra 16-cıda söyüş səsləri eşidilir. Bilmirsən bu söyüşlər zəngdən gəlir, yoxsa qapının arxasından. Kör peşman qayıdırsan evinə, burada da arvad uşaq yapışır xırtdəyindən. Başa sala bilmirsən ki, heç nə vermədilər, inanmırlar. Bu anda hiss eləyirsən ki, ev həddindən artıq darısqaldı. Əşyalar darısqallıq gətirir evə. Başlayırsan bir ucdan satmağa. Sən satırsan, ev yenə genişlənmir. Sən yenə satırsan, ev yenə genişlənmir. Sən yenə satırsan, ev yenə də genişlənmir ki, genişlənmir. Daha da darısqallaşır. Nəhayət, çarpayları da satıb, yorğan döşəyi yerdən salırsan ki, bəlkə ev genişlənə, amma genişlənmir. Düşünürsən, necə oldu uzun illər yaşadın bu evdə, darısqallıq hiss eləmədin, indi isə hiss eləməyə başladın. Düşünəndə bədəninə istilik gəlir. Ev eşik buz kimi soyuq, nə qaz var, nə işıq, bununla belə bədənini isti tər basır. Durub qaçmaq istəyirsən bu darısqal evdən, qaçmaq istəyirsən bu yad adamların əlindən. Amma hara qaçasan, hara, kimin qalıb ki? Hər yanda yad-yad adamlar, nə qohum qalıb, nə əqraba, nə dost, nə də ki tanış. İndi mən kimə lazımam? Kimə lazımam bu darısqal, can sıxıcı, yad adamlarla dolu dünyada? Mənim gözəl bir dünyam var idi. Qaytarın, yalvarıram sizə. Mənim o gözəl dünyamı qaytarın. Sesli kitap.net kitap.